Dostlar, bugün Rafi əmi ilə şərbət bozqovu deyik. Spinliklə şərbətdə şukovu. Rafi əmi ilə gəlmişik. Gəlmişik inşallah. Nə olacaqsa sizlər üçün çəkib göstərəcəm. Siz də otun keyflə izləyin. Sizə də nə düşür? Kanala abunə olmaq, like vermək, rəy bölməsində ürək sözlərinizi yazmaq. Qabaqcadan hamınıza təşəkkür edirəm. Uğurlu ov nasib eləsin bizlərə. Allah hər bir balıqçıya yaxşı ov, balıqçılıqda balıq tutmağı nəsib etsin, qismət etsin. İnşallah. Yaxşı olacaqsa inşallah bu günləri videomda hamısını sizlər üçün təqdim edəcəm. Siz oturub keyfinə izləyərsiniz. Hələlik dostlar. Şərbətli bozqovuda. Rafi əmi ilə gəlmişəm. Şu qovundu yox. Məndən arxada bir dənə yer var oradadır. Vurdu, getdi. Tutacam səhə. Ara geçsən. Vurub getməklə deyir ki, inşallah. Onu da elə bilməm, Allah qismət eləyər. Tutarıq. Yetmişdim bıraktı. Mesela ağız atır. Təmiz keçmir. Ona görə də bırakır. Yemi yoxdur. Onsuz da cumacaq. Yerə qalmayacaq ki. Cumacaq. Yox. Bu səbə qoymaram gedəsən. Bu səbə qoymaram gedəsən. Ay, yine soğudu, loxdu qanı altına, baxı. Baxı, baxı, baxı. Ay, bu nedir? Ay, özünü xarı soğur. Loxdu qanı altına, baxı. Baxı. Kamerada döndürə bilmirəm, elim. İkisi de zan etdi. Qəşəng. Qəşəng, qəşəng. Allah bərəkət versin. Allah bərəkət versin. Qəşəyə bu ondan da iyi ki. Hardasa 4 kilo, 4 kilo yarım. Bəlkə də 5 kilo olar. Allah bərəkət versin. Allah ardın yetirsin. İndicə dostlar. Sifdəmdi. Bir dəfə əlimdən çıxdı. Yanı. Çəkmə, yana, qardaşlar, belə bir həyəcan yaşadım ki, Allah haqqı, bir dəfə ağız atdı, getdim domçaya sala bilmədim, çıxdı ağzından. Ofşum, hərlədim, fırladım, ikinci dəfə belə qəşək bunu çıxarda bildim, tutdum. Qəşək şukadı hardasa bilə 3 kilo, 3 kilo yarım olar, bəlkə də 4 kilo olar, bilmirəm dəqiq. Ancaq o biləm ki, akulya oxşayır. Dostlar. Bərəkət.
Evet, ne var mı? Kaçırdın ha Rafi. Buna bak, bir defa vurdu geçen. Allah'ı görək. Ayo, bıraktı. Bıraktı. Yaxşı vurmuştu geçen. Bıraktı. Yaxşı yekə. Şükür, oxşayır. Görək, kismet olacak mı o bizə günləri? Yekə şükür, oxşayır. Yekədi. Çox yekədi. Soxdu qırıqdı qan altını. Görüm. Görüm çıxarda biləcəm mən bunu. Dostlar, uzun uzadı atışdan sonra şey bir dənə olan bir şuka tutdum. 2-3 dəfə ağız atdı, getdi. Axırı ki qismət oldu. Qəşəng, böyük, dev şuka deyirlər ona. Qəşəng şuka. Balaca şey deyir ha. Balaca şey deyir qardaşlar. Belə kefindən keçən şukadır həm. 3 kilo yarım, 4 kilo olar belki de. Dostlar, bugünkü şuka obumuzda sona çatdı. Uca eve gelmeye üzürüyük. Yekunlaşırıq, çıxırıq uca. Zayıfdır. Mesela çok zayıfdır. 3 tane tuttum şuka. İkisi büyük, biri balaca. Allah bərəkət versin, evvel boş qayıtmadıq. Yeni videolarda görüşənə dək. Sağ olun, salamat qalın dostlar.